müraciətlər eləmişəm. Mənə baxılmayıb. Hətta Quba icra hakimlə də müraciət eləmişəm. Mənə yalan vəhətlər verib, heç birinə də baxmayıb. Kanalımıza müraciət edən Quba rayon sakini Tamam Əlişanova bildirir ki, yoldaşı 6 ildir həbsdədir. Övladları ilə birlikdə çətin və acınacaqlı vəziyyətdə yaşayır. O, əlavə edir ki, vəziyyəti ilə bağlı Quba rayon icra hakimiyyətinə müraciət etsə də heç bir yardım edilməyib. Vətəndaş kirayə evdə qaldıqlarını və maddi çətinliyə görə yandırmağa yanacaq tapa bilmədiklərini qeyd edir. Mənim uşaqlarım çox pis gündədir. Yoldaşım 6 ildir həbsxanadadır. Mən 6 ildə uşaqlarıma bir bacıyı tapıb gidişdə bilmədən. Mən çox əziyyətlə, zılımla uşaq saxlayıram. Hətta beləcə yanacağın əli tapmadan yandırmağa. Gidir, baklardan yanacağı eləyib mal peyni getirib yandırıram. Mən müraciətlər eləmişəm. Mənə baxılmayıb. Hətta Quba icra hakimlə də müraciət eləmişəm. Mənə yalan vəhətlər verib, heç birinə də baxmayıb. Mən elə də uşaqlarımın zılımla əziyyətini böyüt edəm. Mənim uşaqlarım əli ayağı nə gündə. Hətta yeməyə çörək tapmadan. Kiminsə qapların çörəyini versə, yeri yoxsa, ələ vəxtə olur, acından uşaqlarım ağlayıdı. Mənim kiçik uşağım xəstədir. Malicəyə aparmağa bir matıl tapmadan. Malicəsi də alıb, uşağım hərdən bir xəstələnir. Halsız hala düşürün. Əyinləri yox, başları yox. Hətta ələqlərini yumağa belə safını tapıb, paraşoyu tapmadan. Pis gündə oturmağa evim yox. Kimsələrin evində oturam. Sinir salxaq evdə baş saxlayıram. Çox bərbat gündə baş saxlayıram. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Xahiş edirəm, cənab prezidentimizdən mənə yardım əlini uzatsın. Baxsın, görsün, mən iki körpə balamı nə zılımı saxlayıram. İki dənə gələcəyin əskəridir. Mehriban xanımıza xahiş edirəm, mənə bir tədbir görsünlər.